Yevlaxda demək ermənilərlə görüş olacaq xəbərləri var və artıq o görüşə də bir hazırlıq prosesi getməkdədir. Yəni bu görüşdən nə gözləmək olar? Bizim istəyimizə uyğundur mu? Yəni hansısa böyük bir nəticələrə nail ola bilərik mi? Və yaxud da ki bu demək separatçılar arasındakı gərginlik fonunda nələri həll eləyə bilər? Yəni görüş sözün böyük mənasında Azərbaycan xanasına yazıla bilər mi? Yaxşı bir belə nəticə olaraq. Əvvəla Azərbaycan sakinləri olan və hələlik Ermənistan pasportu daşıyan ermənilərin Azərbaycan cəmiyyətinə reinteqrasiyası ilə bağlı həm ermənilərin özlərinin, həm Ermənistandakı siyasi elitaların və establishmentin, həm də Ermənistanı dəstəkləyən əsasən Fransanın və Rusiyanın senarisini oynayan, mən İranı bir qədər çıxıram, çünki İran valla, İran haqqında danışanda ürəyim sızlayır. Onlar nəsə etmək istəyəndə həmişə özlərini vururlar. Təlim keçirəndə öz tanklarını vururlar. Təyərə ilə təlim keçirəndə nəsə olur. Ona görə valla, onları qınayanda ürəyim bir qədər ağrır. Heç şəriətdə də uyğun gəlmir ki, Allaha da pis gedər ki, mən durum burada nəsə deyim. Niyə tale verib də bu cənib qonşunu bizə. Allah onlara əcir versin. Bəlkə nə vaxtsa ağlandılar. Nəysə, sözüm onda deyil. Sözüm ondadır ki, bizdən tələb edirlər ki, beynəlxalq mexanizm olsun, vasitəçilər olsun, görüş hansısa bir Avropanın şəhərində keçirilsin. Bunu Rusiyalı siyasətçilər çox deyirlər. İndi mən üzümü tuturam həmən Rusiyalı siyasətçilərə. Əllərini olmayan vicdanlarına qoysunlar və desinlər. Rusiya Federasiyası 1-ci Çeçen Savaşında, 2-ci Çeçen Savaşında Çeçenlərlə danışıqlar aparanda, reinteqrasiya barəsində, tərk silah barəsində danışıqlar harda gedirdi? Əvvəl Ahmad Qadırovla, sonra Ramzan Qadırovla müzakirələr harda aparılırdı? Rusiya arasında. Çünki Çeçenlər Rusiya vətəndaşlarıdır, Rusiya sakinlərdir. Çeçenistan öz müstəqilliyini elan etsə də, Çeçenistan ayrılmaq istəsə də, Çeçenistan ermənilərdən fərqli olur, şərəflə vuruşsa da. Amma dediyim kimi, reinteqrasiya problematikası məhz ölkə daxili məsələdir. Ölkənin daxili siyasi məsələsidir. Ona görə bizdən bu danışıqları hardasa aparılması tələb etmək özü irreal bir paradoks və absurddur. İkincisi, görüşün Yevlaxda keçirilməsi ilə bağlı təxminlər var, gümanlar var. Mən çox istəyərdim bu görüş baş tutsun, baş tutacaqdır mütləq. Çünki Qarabağlı ermənilərin bütün hapköklarına, isterikalarına, oturaq aksiya, uzanlı aksiya, çəpin aksiya, ağaca çıxıb budaqdan ayaq sallamaq aksiyası və başqa gic-gic aksiyalarını qoyuram kənara olan başqa yolu yoxdur. Onlar mütləq danışıqlar masasına gələcəklər. Bu vəziyyətin eskalasiyası indiki şəraitdə mütləq şəkildə, məntiqi şəkildə Azərbaycanın şərtlərinin gündəmə implementasiyası olacaq.